Məişət bayramları. İctimai siyasi bayramlardan fərqli olaraq, birinci növbədə hər ailədə milli ənənə kimi yüksək səviyyədə qeyd edirlər. Belə bayramlara Novruz bayramı, Qurban bayramı, Ramazan bayramı və s. aiddir. Bu bayramların hər birinin özünə məxsus qeyd etmə xüsusiyyətləri vardı. Uşaq bağçalarında qeyd olunan hər bir bayram şənliyinin məqsədi birinci növbədə uşaqlarda sevin, fərəh, iftixar və digər nikbin hissləri formalaşdırmaq və bu bayramlar haqqında onlarda müvafiq bilik və bacarıq yaratmaqla milli adət-ənənələri yaşatmaq ruhunda tərbiyə etməkdir. Bu məqsədlə uşaq bağçalarında qeyd olunan hər bir bayram şənliyi məzmun etibarilə maraqlı və dolğun olmalıdır. Məktəbə qədər yaşlı uşaqlara yüksək sevinç və fərəh gətirən bayramlardan biri Yeni İl bayramıdır. Uşaqlar al-əlvan oyuncaqlarla bəzədilmiş şam ağacı və şaxta babanı çox sevirlər. Şam ağacı ətrafında dövrə vurub oynamaq və mahnı oxumağı uşaqlar çox xoşlayırlar. Bu məqsədlə uşaqlara tapşırılan hər bir mahnı və şeiri onlar böyük həvəslə öyrənməyə çalışırlar. Ona görə də tərbiyəçi uşaqların bu istəyindən səmərəli istifadə edərək onlara çoxlu mahnı və şeirlər öyrətməlidir. Yeni il bayramına hazırlıq ərəfəsində uşaqlara Mehdi Seyidzadənin Yol Kamız, Qış Baba, Əhməd Cəmilin Şaxta Baba Xoş Gəlib, Tofiq Mütəllibovun Şən Yolka, Qış, Ənvər Əlibəylinin Şaxta Baba, Mirvarid Dilbazinin Yolka Bayramı, Təzə İl Nəğməsi şeirlərini öyrətmək çox faydalıdır. Şeir və mahnıları öyrənmək və onları oxumaq uşaqların nitqi, vokal qabiliyyəti, estetik zövqü, mədəni davranışı, bədii fəaliyyəti, həssaslığı və digər əqli keyfiyyətlərini inkişaf etdirir. Milli məişətimizdə ən geniş qeyd olunan bayram Novruz bayramıdır. Novruz bayramı çox qədim tarixə malikdir. Çünki bu bayramı bizim ulularımız öz adət-ənənələri üzrə çox təntənə ilə qeyd etmişlər. Qabaqcıl uşaq bağçalarında Novruz bayramı daha maraqlı keçirilir. Bayrama 2 həftə qalmış, yəni su çərşənbəsi günündən başlayaraq bayrama xüsusi hazırlıq işləri görülür. Uşaqlara bayram haqqında maraqlı söhbətlər edilir, mahnılar oxunur, şeirlər öyrədilir və ssenari əsasında müxtəlif bayram tamaşaları hazırlanır. Tamaşa zamanı mahnı oxuya-oxuya səməni xonçası və sümbül xonçası gəzdirilir. Kosa-kosa və qodu-qodu oyunlar göstərilir. Bahar qız haqqında şeirlər oxunur və şən rəqslər edilir. Abbas Səhhətin Yaz Günləri, Əziz Qonaqlar, Abdulla Şaiqin Kəpənək və Nüfşə, Mirzə Ələkbər Sabirin Yaz Günləri, Səməd Vurğunun Bahar Nəğməsi, Zeynal Cabbarzadənin Bahar Gəlir, Xanımana Əlibəylinin Qızıl Gül və başqa şairlərin şeirləri uşaqların dilinin əzbəri olur.